Sorumuzla ilgili bir anlar bir toplumda kullanmak meselesindeki orada toplumduğum. Yani burada mesela şimdi bizim yine deyilen elm terebesinden özü tanınmış elm terebesi değil de adını çekmiyorum da. Yani kardeş şey seferlerle olup ki ben onun derslerini dinlemişim. Hapislerinde bildirim ki İbn Teymiye rahmetullahi aleyh namazın yani kılmayanı teşvik etmeyeyim. Ama ki o bir şey indi getirirler ki namaz kılanı teşvik edeyim. Bu arada bir zahmet olmasa yani sen çünkü ben bildiğime göre sen İbn Teymiye yani İbn Geyyim de sevgini çok olur. Ama yani inşallah. Axı, mən bildiyim qədərincə, Şeyhülislam İbn-i Teymiyyə rahimahullah namaz qılmayanı təkfir edib. Amma, o da etiraf edirəm ki, bunun əksini olan rəyləri də var. O da etiraf edirəm. Çünki İbn-i Hüseymində, İbn-i Teymiyyə rahimahullah da bu məsələlər var. Yəni, məsələn, ola bilsin bir məsələdə Şeyhülislamdan iki rəy gəlib. Belə məsələlər var. Hətta mən bunu istəmirəm mövzunu uzadım və buna başlayayım misallar çəkməyə. Hə, istəmirəm mövzunu uzadım, amma var. Hətta əqidə məsələlərində elə məsələlər var ki, Şeyxülislamdan o barədə bir neçə rəy gəlib. Və bəzi alimlər onun bu rəyini tərcih edib, və düzdür Şeyxülislam İbn Teymiyyə rəhməhullahdan bəli rəylər var. Ki namaz qılmayanı təkfir etməyib. Amma yəni elm naminə, adillik naminə bu deyilməlidir ki, Şeyxülislamın kitablarında zahir olan, məşhur olan, görünən budur ki, Şeyxülislam namaz qılanı təkfir edib. Amma necə? Şeyxülislam demək olar ki, təkfir edənlər ilə təkfir etməyənlərin ortasında bir rəy tutub. Ümumiyyətlə, bu Şeyxülislam İbn-i Teymiyyənin metodudur, kitablarını oxuyan bunu görür. Mən ümumiyyətlə, yəni, sizdən hamımızdan üzr istəyirəm, ola bilər, danışanda biraz çox kənara çıxıram, fəqət istəmirəm ki, məsələlərə quru-quru cavab verim. Hətta ola bilər bir sualdan, bir yox, məsələn, bir neçə fayda götürə bilərsiniz. Ola bilər bir sual, başqa faydalar üçün də səbəb ola bilər. Yəni, məsələn, Şeyxülislam İbn-i Teymiyyə rəhməhullahın kitablarını oxuyan onun bu mənhəcini görür. Yəni, İbn-i Teymiyyə rəhməhullahın belə bir mənhəci var idi. Şeyxülislam xoşlamazdı, bir dəlli atıb o bir rəy dəlli götürsün. Şeyxülislam xoşlayardı ki, dəlilləri və rəyləri cəm eləsin. Yəni, bir dəlli atıb o bir dəlli tutmasın. Bir rəyi atıb o bir rəyi tutmasın. Əgər xoşlayardı ki, və buna cəhd eləyərdi, əgər buna qapı varsa, buna qapı açıqdırsa, Şeyxülislam xoşlayardı ki, rəhməhullah məsələləri cəm eləsin. Və baxırsan ki, Şeyxülislam burada da orta bir mövqə tutub. O mənada ki, məsələn, Əhl-i Sünnədə bəzi alimlər namaz qılmayanı kafir görməyiblər. Yəni, ümumiyyətlə, dəxli yoxdur. Bir insan namaz qılmırsa, onu kafir görməyiblər. Və təbii ki, bu Əhl-i Sünnət alimlərinin cümhurunun rəyidir. Cümhur ulemanın rəyidir. Necə ki, bunu Şeyx Fovzan deyir. Necə ki, bunu usul-i sünnənin şərhində Şeyx Suheyb edir. Ya bu məğrufdur fiqihdən. Elə dörd məzhəbi götürsək, Hənəfi məzhəbində, Şafi məzhəbində, Məliki məzhəbində məşhur olan və həmçinin hətta Həmbəli məzhəbində ikinci bir rəy olaraq da budur ki, namaz qılmayan kafir deyil. Və ikinci qisim alimlər isə o rəydədir ki, namaz qılmayan kafir deyil. Fərq etməz. Hətta bir namazı bilə-bilə vaxtı çıxanacan tərk etsə belə. Amma Şeyxülislam İbn-i Teymiyyə rəhməhullah bu iki rəy arasında orta bir yol tutub. Və İbn-i Hüseymin özü də bu rəyə yaxındır, bu rəyə meyillidir. O da nədir? Şeyxülislam tamamilə heç namaz qılmayanı müsəlman görmədiyi kimi bir namazı tərk edəni də və ya bəzən namaz qılıb, bəzən qılmayanı da təkfir etməyib. Və orta bir yol tutub və deyib ki, o kəs ki, ömründə bir dəfə Allah üçün hətta alnını yerə, səcdəyə qoymayıbsa, o insan müsəlman ola bilməz. Və məsələyə bu cür yanaşıb. Bu cür yanaşıb ki, o insan ki, namaz qılmır və onu hakimin yanına gətiriblər.
Hakim ona ölüm hükmü verib və başının üstünə qılınc qaldırılıb. Başının üzərində qılınc ola ola ona namaz təklif edilib və o ölümü namazdan üstün görübsə, bu o deməkdir ki, o ümumiyyətlə namazı qəbul etmir və o halda ölsə o kafirdir. Yəni Şeyxülislamın yanaşması günü bu yöndədir. Yəni Şeyxülislam məsələn bəzən namaz qılıb, bəzən qılmayanı təkfir etməyib və orta bir belə mövqe tutub və mənim Şeyxülislamın kitablarından bildiyim budur və doğrusunu Allah bilir. İhlasla.com saytı tərəfindən təqdim olundu.